çıxıb göydən bağla. Sağ ol. Az o məcizdəsə, məzində mən maşınla belə-belə tiyol qatır, tiyol qatır keçirdəcəm. İndi onu tiyol qatır keçirdəcəm. İndi mən bunu da iki ortadan keçirdim. Az olmaz deyəcəm. İndi anam bu şimşəni alıb çöp verəcək. Şaftalı nəyə? Bax, yan qapıda. Naşan qalı yolla, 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 minna. Bax, meyvələrin qabığını belə qoyuram. Nəyindir? Sən donacaq. Donacaq. O qaşığı tutar. Şeyimiz o qaşığı tutmaydı.
Nonoş nonoş dang doloş. Çiçeğe. Nonoy noy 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 noy. Kangoy gay. Ona da uyduruyor. Ahart. Sandıram videonu. Bilemem.